gün də qalib adı uğrunda mübarizə gedəcək. Bilik mübarizəsi, zəka savaşı gənclərimizə həyəcanlı anlar yaşadacaq. Maraqlarım daha çox boş vaxtlarımda idman etməyi, bədii film izləməyi və kitab oxumağı sevirəm. Bu qədər. İdman etməyi, hansı konkret bir idman növündə məşğul olursunuz, yoxsa? Sərbəst küləş. Sərbəst küləş. Özüm əsasən fəlsəfə, ədəbiyyat və astronomiya ilə maraqlanıram. Eyni zamanda yazıçılıq fəaliyyətlə məşğul oluram. Bugünə kimi nəşr olunmuş bir romanım var. 2019-cu ildə Bilginin Hekayəsi adlı. Boş vaxtlarımda daha çox futbol oynamaq və dostlarımla vaxt keçirməyə üstünlük verirəm. Digər maraqlarım isə dedektiv və tarixi filmlər izləmək və kitab oxumaq. Maraqlanma gəldiyi isə daha çox sosial şəbəkələrdə vaxt keçirmək və rock, rap muzikalarına qulaq asmağı sevirəm. Rap-ə qulaq asmaq və sosial şəbəkələrdə vaxt keçirmək. Əziz gənclər, qazandığımız uğur qarşımıza qoyduğumuz məqsədin müsbət nəticəsidir.